Salam əziz soydaşlar, sevgili həmvətənlər. Bugün çox mühüm bir mövzuya toxunmaq istəyirəm. Məsələ Azərbaycanın xüsusilə maddi baxımdan imkanı zəif olan vətəndaşları barədədir, onların düşdüyü durum barədədir. Deməli, bizim səhifəyə demək olar hər gün mesajlar gəlir və mesajların içərisində də Azərbaycanda ağır xəstəliklərə düçar olub, amma öz xəstəliyini müalicə elətdirə bilməyən, yəni maddi baxımdan imkansız olub, öz xəstəliyini müalicə elətdirə bilməyən, əməliyyatına pul tapa bilməyən insanların müraciətidir. Bizdən xahiş edirlər ki, onların müraciətini sizə, insanlara, izləyicilərə çatdıraq, paylaşaq. Bəlkə imkanlı şəxslər ortaya çıxıb, onların bank hesablarına pul köçürər, onlar da müalicələrinə pul taparlar və yaxud da əməliyyat olunarlar, sağala bilərlər. Biz bunların xahişlərini yerinə yetiririk. İmkan daxilində onların müraciətlərini yayımlayırıq, paylaşırıq. Bəlkə həqiqətən də kiminsə imkanı oldu və kiminsə yazığı gəldi, bu insanlara kömək elədi. Amma mən öz növbəmdə onlardan soruşuram ki, istiqamət verməyə çalışıram və soruşuram ki, dövlət qurumlarına, Səhiyyə Nazirliyinə filan müraciət etmişsinizmi, onlardan kömək istəmişsinizmi? Hamısı da cavab verirlər ki, bəli, etmişik. Hətta müraciətlərinin, məktublarının kopyasını göstərirlər, bizə göndərirlər, onların Səhiyyə Nazirliyinin cavablarını göndərirlər və deyirlər ki, yox, biz isə kömək eləyə bilmərik və yaxud da ki, yaxşı baxarıq və s. vətəndaşları başlarından eləyirlər. Azərbaycan hökuməti Azərbaycan vətəndaşlarının hamısından sorumludur. Məsuliyyət daşıyır. İnsanların sağlığından məsuliyyət daşıyır. Prezident İlham Əliyev saxta seçkilər vasitəsilə hakimiyyətə gələrkən belə and içməsində dedi, mən hər bir Azərbaycanlının vətəndaşıyam və hər bir Azərbaycanlının düşdüyü vəziyyəti ilə maraqlanıram, maraqlanacağım məsuliyyəti mən daşıyıram. Amma hanı? İnsanlar rəzil vəziyyətdə yaşayırlar. Məyər bu cür insanlar, bu insanlar niyə axıb dilənməlidir? Bunlara dövlət qayğısı olmalıdır, bunların tibbi sığortası olmalıdır, bunların xəstələndiyi zaman, bunlar əməliyyətə ehtiyac olduğu zaman, ay mən pulu hardan tapacağım, kim mənə kömək eləyəcək, bu düşüncəsi olmamalıdır. Düşünməlidir, mənim arxamda dövlət var, hökumətim var. Amma ki, yoxdur, təəssüf ki, vətəndaşlar dövlət qayğısını görmürlər, yalnız dilənməyə məcbur edilirlər. Azərbaycan hakimiyyətini təmsil edən məmurların hərəsinin həm ölkə daxilində, həm ölkə xaricində milyonları, milyardları var. Azərbaycan hökuməti Kislovodskida sanatoriya təmir elətdirir. İtaliyada kilsələr təmir elətdirir. Bolqaristanda kilsələr, muzeylər təmir elətdirir. Nə bilim, İlham Əliyevin dünyanın hər yerində villaları var, bank hesablarında milyonları var, offshore-larda şirkətləri var. Nə olar, bu qədər yığmısan, bu qədər harınlamısan, ən azından bir ehtiyacı olan insanlara da əl uzat da. Bu vətəndaşların, bu ehtiyacı olan və əməliyyata ehtiyacı olan vətəndaşların əksəriyyəti birinci Heydər Əliyev fonduna, Mehriban Əliyevin rəhbəri olduğu Heydər Əliyev fonduna müraciət edirlər. Çünki ASTV hər gün bağırır ki, Mehriban Əliyeva, Heydər Əliyev fondunun dəstəyi ilə, Mehriban Əliyevanın dəstəyi ilə filan yerdə filan şey oldu. Filan yerdə muzey təmir olundu və sadə vətəndaşlar da düşünür ki, bu xaricdə kilsə təmir elətdirən Mehriban Əliyeva, yəqin ki, bir mən ağrılı, pis vəziyyətdə olan mən vətəndaşı, doğma vətəndaşına da bir kömək eləyər də. Ona görə də oran müraciət edirlər Mehriban Əliyev rəhbər olduğu Heydər Əliyev fonduna. Amma təəssüf ki, hamısına rədd cavabı verirlər. Kimisinə də kömək edirlərsə gözdən kölgə asmaq üçün və yaxud da kimisinin tanışının vasitəsi ilə kömək edirlər. Bu insanları niyə siz rəzil vəziyyətə, insanları niyə siz dilənçi halına salırsınız axı? O xaricə xərclədiyiniz pulların bir faizi də deyil, bir milyonda bir faizini bu insanlara xərcləyində nə olar ki? Azərbaycan vətəndaşlarının tibbi sığortası olmalıdır. Tibbi sığortası olmalıdır. Tibbi sığorta onların zəmanətidir. İnsan xəstələndiyində,
qəzaya düşdüyündə və s. də düşünəcək ki, mənim tibbi sığortam var, dövlət mənə baxacaqdır, məndən əlavə pul istəməyəcəkdir və s. ASTV-nin batırdığı, bəyənmədiyi, hər gün tənqid etdiyi Almaniyada hər kəsin tibbi sığortası var. İndi mənə deyəcəksiniz ki, sən Almaniya ilə niyə Azərbaycanı müqayisə edirsən? Niyə müqayisə etməyim? Suriya ilə müqayisə edeyim Azərbaycanı, İraq ilə müqayisə edeyim, Somali ilə, Efiopiya ilə müqayisə edeyim. Eləməliyəm də yaxşı ölkələrlə müqayisə etmək lazımdır ki, bu ölkələrin halına, bu ölkələrin vəziyyətinə, inkişafına gəlib çataq. İlham Əliyevin dediyi kimi, yalanlar danışdığı kimi analogsuz inkişaf etməmişik biz. Əziz soydaşlar, Almaniya 2-ci Dünya Müharibəsindən sonra məğlub çıxan bir dövlətdir. Daş üstündə daş qalmamışdı. Bu ölkədə daş üstündə daş qalmamışdı. Hər yer dağılmışdı. Hətta Rusiya əskərləri gəlib Alman qadınlarını zorlamışdılar. Bütün tək Almaniya, bütün Avropada müharibə olmuşdu. Daş üstündə daş qalmamışdı, dağılmışdı. Amma 30 ilin, 40 ilin içərisində Avropa ayağa qalxdı. Niyə? Nəyə görə? Çünki Avropada insan haqları qorunur. Çünki Avropada demokratiya var. İnsanların hüquqları, bərabərlikləri var. Hər şey bununla bağlıdır, bəli. Mənə deməyin ki, hər şeyi gətirdi, demokratiya çıxartdı. İnsan haqlarına çıxartdı. Bəli, əziz soydaşlar, hər şey insan haqlarından başlayır. İnsan bir ölkədəki insan haqları qorunur. Bir ölkədəki insanların seçimi azaddır, azad seçki var. Bir ölkədəki azad mətbuat var, o ölkədə inkişaf olacaqdır. Təəssüf ki, Azərbaycanda bunların heç biri yoxdur.